Salam, çox hoş gəlmisiniz. Mən Sama. Bu gün mən sizlerle birlikdə evdə asan yollarla stiker edəcəm. Bildiyiniz kimi mağazalarda stikerlər bahalaşıb. Evdə asan üsulla stiker edəcəyik. İndi isə başlayaq. İndi isə dostlar bizə Adil, A4 kağızı lazım olacaq və onun üstündə biz istədiyimiz şəkilləri çəkə bilərik. İndi artıq şəkilləri təxminişəm və onları çəkirəm. Sonra rəngləyəcəm, sonra artıq stikeri hazırlayacağıq. Dostlar, mən onun üçünü isə Belə bir şəkillər çəkdim. Avokado, bubble tea, qarpız, plaster, ramaşka və skate. İndi isə bunları rəngləyəcəyəm. İndi həmen ən birinci avokadonu rəngləyəcəm. Dostlar sonra ise ben bunların hepsini kara kalemle üstünden gideceğim. Dostlar gördüğünüz gibi avokadom hazır. indiyse ise diğerlerini renklemeye geçecek. Dostlar, gördüyünüz kimi rəssimlərim hazırdır. İndi isə bunların hamısını kəsəcəyik. Dostlar, baxın bu şəkildə oldu rəssimlərim. İndi isə bunları stiker formasında kəsəcəyik. Bu şəkildə. də dostlar bu şəkildə olur artıq stikerə bənzəməyə başlayır Dostlar, stikerlərim bu şəkildə oldu, dostlar. Çox gözəl oldu. Artıq belə axşam olur. İndi isə dostlar bizə adi bir A4 kağızı lazımdır və adi bir skoc. Dostlar, indi isə skocun yapışqanlı hissəsini vərəqə yapışdırırıq. ə qıraqlarını qalçı ilə kəsirik. Dostlar, kəsdik, bu şəkildə oldu. İndi isə dostlar, skotoun üst hissəsinə çəkdiklərimizi qoyuruq. O sonra poast Bizim pe filmimiz. Stikerimi yerləşdirmədiyi üçün, yerləşmədiyin üçün yenə stiker düzətdim. Yəni təzədən skoc yapışdırdım. Və dostlar, şəkillərin üstünə yenə skoc yapışdırırıq. Dostlar, gördüyünüz, ikimiz koçla yapışdırdıq. İndi isə bunların üstünə basırıq. Yaxşı, də bunları basırıq. Sonra qaşıq ilə təzədən kəsirik və hazır. İndi isə qaşıqdan kəsirik. Tamam dostlar, gördünüz ki, stikerlərim hazır. İndi isə stikerlərimizi yoxlamaq zamanı. Dostlar baxın, nə qəşəng oldu, dostlar, hamısı çox qəşəng oldu. İndi isə dediyim kimi yoxlamaq zamanına gəldim. İndi isə dostlar realma bloknotumu götürdüm. Ay, dostlar, bu həqiqətən də çox qəşəng şey oldu. Baxın, yapışdı, baxın, yəni yapışdı. İndi isə digərlərini yoxlayaq. Deməli, dostlar, gəlin qarpızı yoxlayaq. Dostlar, baxın, bu şəkildə oldu. Bunu da belə yapışdıram belə. Dostlar, bu şəkildə oldu. Çox qəşəng oldu, dostlar. Məncə siz də dənəyin. Şimdi bunu da böyle yoxlayaq. Bu çıxma dostlar. E, Gel avokadonu edelim. Avokadonu. Ve zaman geldi bubble tea'ya. Bakın ne söyledi. oldu. arası bu o skeci istedim. O e, skeci de buradan edelim ve yapıştırak dostlar. Dostlar stikerlerim bakın çok güzel şey oldu. Siz de deneyin. Bence de denemeye değer. Bu son videom bu qədər. Yəqin ki, videomu bəyəndiniz. Əgər e videomu bəyəndinizsə, aşağıdan kanalıma abunə olmağı, videonu bəyəni, like atmağı isə unutmayın. <laughs> Sağ oluz. Görüşənədək.